soru, ya xeyir danışıya sus. Yəni, çox mu vacibdir ki, hər bildiyim, bilmədiyim məsələdə danışasam? Çox mu vacibdir ki, hər kəs haqqında danışasam? Hər məsələyə münasibət verir əsələ? Çox mu vacibdir? Əksinə təqva əhli, çox danışmaqdan qaçarlar. Təqva əhli çox danışmaqdan qaçarlar. Mümkün qədər ki, ilərin daha çox qoruyurlar. Xüsusən də Allahın dinində elbisi danışmaqdan, xüsusən də insanların ərdinə namusa toxunmaqdan. Amma bu görərsən ki, çoxları rahat-rahat, sanki heç bir iş görürlərmiş kimi. Lakin unuturlar ki, ola bilsin, hər kəlbələri 70 il onlara cəhətləndə qalmalarını vacib edəcək. Bəs Allahın haqları, bəs insanların haqları. Həmçinin dinin fəsadlarından böhtandır. İnsanlara böhtan atmaq. Bir var ki, yalan danışasan, bir də var ki, yalanın böhtan olsun. Yalanın bir şəhadət olsun. Dini fəsadlarından mühsünət qadınlara, salihə qadınlara zina iqtirası etmək, yalanlarına şəhadət vermək. Və nə barədə buna düz alasan və bilir ki, yeni hədaf edici günahdan biri də salihə qadına, müminə qadına yalandan şəhadət verməkdir, zina şəhadəti. Və beləcə, əslində bu sayılarımız günahlarını saymaq, daha da artı sayma olan dinin fəsadlarının, bəlalarının nə qədər olduğunu göstərmək olan Nafiyyə xülasəsi, sən bu kiçik ət parçasına gəlir sahib olsan. Bu kiçik ət parçası, qeydiyimiz kimi, səni ən qısa sürədə cənnətə sala bilər və səni əvvəli cəhənnəm əhlindən deyə bilər. Buyurur ki, hədisində Peyğəmbərimiz Allah sallallahu əleyhi və səlləm olsun. İki kəlmə var ki, dildə yüngüldür, tərəzdə ağırdır və rəhmənə sevilidir. Baxın, dil az bir iş görməklə tərəzdə ağır olan, yəni savab tərəzində, həsrət tərəzində, mizanında ağır olan əməllər görə bilir. Az bir vaxta. Subhanallah, Subhanallah deyib. Az bir saniyələr içində böyük əməllər görə bilir. Rəhmana sevimli, tərəzdə ağır, amma dildə çox mümkün. Belə də əcəbli savablı əməllərin sahibi nə qədərdir? Qura baxsan, hər hərfdə yorun sağlıq var. Əlif, ləm, min deyəndə üç hərf deyil, üç hərfin sağlıq üç deyil. Qalq olsun, on deyil. Lakin üç hərfin sağlıq 30-dur. Hərzə ayrı-ayrı hərf ki, hər bir yorun sağlıq mənəcəyi var. Bax, mənələr zikirlər var, mənələr görür, əməllər var, deyil görülür. Lakin sən yazıq, özündən vaxt edirsən, özünü cəhənnəmə sürüşüyübsən, insanların və həmçinlə Allah Subhanahu Taala'nın haqlarını bilmək bu deyilmi? Səhv muhafət ağırınla, elimizin danışığınla, insanların haqqında cürüb etməklə, əslində buyurur Peyğəmbərimiz, ona Allah salavat və salam olsun. Qazilər üçdür, siz cəhənnəmlik, bir cəhənnəmlikdir. Haqqı bilib, haqqına hökum verən cəhənnəmlik, haqqı bilib, lakin əksinə hökum verən cəhənnəmlik, həmçinin haqqı bilmədən hökum verən cəhənnəmlikdir. Baxın, dil hökum verir, qərar verir, lakin həmçinin verir, yəni onun cəhənnətə qarmır əksinə,
İmamlar İbrahim Allah'ın yanına çok sahibi sorular adam gelirler. 40 sual biraz üstüne cevap verir. Sormuşlar ki biz gelip görmüşse de cevap verelim. İlk gelip deyip İmamlar İbrahim'e gidip gitmeler. Ama tevba ehli ihtiyat diyen bir meleşiyle danışmalar var. Yani ki dil haramları işletmeye. Ona göre ey Allah'ın kulu, Allah'tan kork, Yahya'yı danış ya da sus. Yahya'yı danış ya da sus. Eğer bacarırsan sana dili yalnız değişlerdi işte. Çünkü dilin temelleri üç kısma bölünür. İşlettiğin temeller üç kısımdadır. Ya Allah'ı Allah'a ibadettedir, ecir sevap getirir. Ya haramdır, danışılması mesela günah getirir. Ya da ki ne sevabı, hem günahlı olmayan lazımsız kelimelerden ibarettir. Lakin en yüksek medam, en yüksek derece olur ki lazımsız kelimelerden uzak olsan, yalnız sen ecir sevap getiren ve kıyamet günü seni cennete davet edecek peygamber dini işlersen dediği doğru düzgün yerine tedbir etsen Allah'ın cennete Allah'ın sonunda bizi bütün ezanlarımızı da bu sözden diyemizi özle takdir etmeye, sevk etmeyi bize asanlaştırsın. Aramlarından bütün diyemizi her zaman olsun. Sübhan ve Yahudi. Her şeyleri